Dəyərli izləyicilər, hal-hazırda bu gün yenə də bayraq dəyişməsindəyik. Əkbər oğlu İsayev Vasifin məzar önündəyik. Əsəd kişiyə təşəkkürümüzü bildiririk. Var olsun həqiqətən. 73 yaşı var. Bax bu kişinin 73 yaşı var. Günün günorta çağı camaat evində olanda bu kişi and olsun Allaha şəhid məzarlar önündə təmizləyir. Bax bu qəbristanlıq görürsüz nə tərtəmizdir bu məzarlıq. Burada bir, hamının əzizləri yatır. Və bu günləri də sağ olsun. Zəng elədi ki, Əsəd kişi biz ora gəlirik. Camaat evində istirahət eləyəndə bax bu kişi təmənnasız. Bax bu işə deyirəm təmənnasız. Allah can sağ eləsin. Ha, biz də özümüzə borc bilirik bayraqları dəyişməyə. Kişi dedi ki, biz də səndən bir yerdə dəyişək. Allah can sağ eləsin, var olasın deyirik. Hərbiçimiz vətən keşiyində əldə silah kürəkli bayraq altında vətən qoruyanlardan İsayev Asif müəyyən səbəblərdən avtoqəzada dünyasını dəyişib. Allah ruhunu şad eləsin. Bayrağını dəyişirik. Çünki xalqın köməyi ilə də bu bayrağı dəyişmək təşəkkürümüzü bildiririk. Allah şəhidlərimizi rəhmət eləsin. Xeyirxah Ford bu gün işə düşən kimi yenə də Xeyirxah Fordda istifadə edirik.